Salam, bugün sabirin günüdür, səbirli olun. Dəyişib dövrü zaman, hamı qumanla danışır. Molla rüşvətxanadan, kafir imanla danışır. Kimin sözləri misralarıdır bu? Allah sənə rəhmət eləsin, ustadım, sabirin. Bugün onun anım günüdür. Azərbaycanlı Dünya Dərkinin redaktoru Mirzə Ələkbər Sabirin xatirə və anım günündən danışıram. Bizi bir toplum olaraq ondan yaxşı tanıyan, Əşar sahibi şair olmayıb. Bizim xalq olmağımızda da onun rolu az deyil. Bizim isə ondan pis tanıdığımız şair yoxdur. Bizim çoxumuz onu hələ də anlamır. Sabirə bugün baxış reallığından sosial şəbəkə çərçivəsindən baxırlar. Və bu çərçivədə isə sevgi ilə məzəmmət anlayışları çox təəssüf ki, artıq qarışıblar. Sabir heç zaman ona sabun satdırmış bu cəmiyyəti öz marağında və sifarişi ilə təhqir eləməyib. Bir çoxlarının iddia etdikləri kimi Sabir heç zaman bizə, yəni ki, öz xalqına yuxarıdan aşağı baxmayıb. Əksinə, bizə baxıb, baxıb və kök sötürərək adı kimi səbr eləyib və sabir olub. Amma Sibir də ola bilərdi. Olmayıb. Öylə bilirdim ki, dəxi süb olub, mürğü səhər tək bir ağız banladım. Yəni, Mirzə Ələkbər Sabir deyir ki, mən elə başa düşmüşdüm ki, sizinlə birgə sabaha açmışıq, sabaha çıxmışıq. Və səhər quşu kimi bir ağız, səhərin müjdətçisi kimi bir ağız banladım. Və sonra gördüm ki, sən demə səhər zad açılmayınmış. Elə həmin qaranlıq cahillik içindəyənmiş. Bax, həmin o Sabirin arzuladığı səhər Sabirdən sonra çox şükür ki, açıldı. Digər bugün də onun o mühtəşəm nəğməsini deyəsən anlayan, dinləyən çox az ziyalı var. Ustadın dedikləri, yazdıqları və anlattıqları qaranlıqda yaşayanlar üçün hələ də qəlizdir. Amma ustad aydın yazır və yazıb da. Atam sünni, anam şiyə, dürəkmən. Nə hindən mən, nə farsan mən, türəkmən. Bizi bu qədər doğru şəkilləndirən bir ayrı elmi əsər varmı? Buyuq da biz. Və yaxud, indi deyəcəyim kiçik şer fragmentindəki sizə bəlli adamların bugün də var olmaqlarını dana bilərsinizmi? Nə xəbər var Məşədi? Bir-birindən soruşur. O deyir, o biri deyir, sağlığın. Az çox da yenə, qazet almış Hacı Əhməd də, pa oğlan nə mənə, sən özün gördün olanda, belə nəql elədilər. Pah, o ləyinin də işi qullabıdır, dini imanı azıb, yoldan azıbdır, babıdır. Yenə bir başqa xəbər. Özgə xəbər. İndi gəlin birlikdə bu dialog ətrafında düşünək. İki söz gəzdirən kişi öz aralarında apardıqları kiçik dialogu anlamağa çalışaq. Bu adamlar kimdilər və nədən danışırdılar? Onların danışıqlarından çox ədəbi portretləri bizə maraqlı olmalıdır. Bilirsinizmi niyə? Başa düşürsünüzmü Sabir o zaman kimləri deyirdi və kimlərdən yazırdı? Cəmiyyətdə səhv rəy formalaşdıran boşboğaz çuğullardan daldada gizlənib dayanıb insanların arxasınca danışan cahillərdən, məlumatı olmadan qərar verən nadanlardan bugün belə insanlar yoxdurmu? Bugün sosial şəbəkələrdə bu əxlaqda yazanlar yoxdurmu? Nə dəyişdi? Qazetalan, uşqula gedən dəyişməyib ki, dəyişən texniki avadanlıqlardır, vasitələrdir, deməli Sabir hələ də aktualdır, diridir, çünki biz dəyişməmişik. Və nə qədər ki, biz Sabir bariyerini aşa bilməyəcəyik, o qədər Sabir yaşayacaq. Sabir nəyi düz demirdi ki? Biz beləyik də, özünü qoyub başqasında ey baxdıranlarıq. Sabiri zamanında anlayıb bu xəstəlikdən sağılsaydıq, indi mən də sizə onun fəxriyyəsini xırdalayacaqdım. Belə kiçik atmacalarını deyil, amma Sabir fragmentar şair deyil deyə onu tamam kəmal və bütün anlamaq və anlatmaq gərəkdir. Sabir Azərbaycan şeir yolunda bir tutarlı etapdır, keçiddir, mövqedir. Ona qədər Xaqani olub, Nəsimi olub, Seyyid Əzim Şirvani olub və sonra o var. Amma ondan sonra bu ənənə davam eləyirmi? Sizə deyim ki, Sabirin ənənəsi davam eləyir, amma çox pis və çürümüş formada, istedadsız tərzdə. Sabir yolunda olduğu kimi ironik, satirik və yumoristik tərzdən bir bazar segmenti kimi pul qazanmaq istəyən new satiriklərin bir böyük səhvi bəlası mövcuddur. Məzmun bəlası. Sabir ən əvvəl məzmundur axı, sonra formadır. İndiki dırnaqçı zarafatçıları sən əvvəl işlənmiş təkrar formadılar, sonra da məzmunsuz məzmundular. Halbuki